Rusiya 15 döyüş gəmisini və Xəzər donanmasına aid gəmiləri Qaradənizə göndərib. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilib ki, gəmilər Rus hərbi qüvvələrinin yoxlamaları çərçivəsində Qaradənizə göndərilib. Qeyd edək ki, Rusiya Xarici İşlər Nazirliyi bugün ABŞ-ın Ukraynaya verdiyi hərbi dəstəyi Rusiyanın təhlükəsizliyinə meydan oxuma kimi dəyərləndirib. Rusiya Xarici İşlər Nazirinin köməkçisi Sergey Ryabkov ABŞ-a Qaradənizdən uzaq durmaqla bağlı xəbərdarlıq edib. Rusiya öz təhlükəsizliyini qorumaq üçün lazımi hər şeyi edəcək, açıqlamada deyilir. Ryabkovun sözlərinə görə ABŞ Rusiyanın gücünü test edir. Sahillərimizə yaxın Amerikan döyüş gəmilərinin qətiyyən heç bir şeyi yoxdur. Bunlar tamamilə sözün həqiqi mənasında təhrik edici fəaliyyətlərdir. Bizim gücümüzü test edirlər, əsəblərimizlə oynayırlar, istədiklərinə nail olmayacaqlar. Ryabkov ABŞ donanmasının öz bazalarından minlərlə kilometr uzaqdakı manevrlərini geosiyasi bir vasitə olaraq qiymətləndirib. Görünür, ABŞ özünü dənizlərin hökmdarı kimi hiss edir. ABŞ-ı Kırımdan, Qaradəniz sahillərimizdən uzaq durmaq mövzusunda xəbərdar edirik. Bu onların yaxşılığı üçün olacaq.